Təvəkkül çox önəmlidir. Təvəkkül mövzusu çox önəmlidir. Görürsən, əksər müsəlmanlar Əksər müsəlmanların Allaha olan təvəkkülü zəifdir. Hər bir məsələdə. Və ondan da daha pis hal budur ki, əksər müsəlmanlar elə bilirlər ki, təvəkkül yalnız ruzi mövzusundadır. Fikir vermirsən, deyir, təvəkkül elə Allaha, hər şey yaxşı olar, iş taparsan, iş deyərsən, darıxma, ruzi mövzusuna aid edirlər tək. Görmüsünüz? Amma əslində İbn Teymiyyə rahimehullah deyir ki, təvəkkül mövzusunu tək ruzi mövzusu ilə həsr edənlər böyük xətaya düşüblər. Bu daha geniş məfhumdur. Amdu ümumidir. Daha çox mənaları şamil edir. İnsan hər bir şeydə həyatda təvəkkül etməlidir Allaha. Təvəkkül etməyən müsəlman ola bilməz. Kimin qəlbində Allaha təvəkkül olmasa, o müsəlman ola bilməz. Allah subhanahu və teala buyurur: "Mən yetevəkkəl aləllah fəhuvə həsbuhu." Kim Allaha təvəkkül edərsə, Allah ona bəs edər. Bu əzəmətli ayədir. Digər ayədə "Və təvəkkəl aləllah və kəfə billahi vəkilə." Allaha təvəkkül et, Allahın vəkil olması bəs edər sənə. Digər ayədə buyurur Allah subhanahu və teala: "Təvəkkül et, in kuntum müminin." Əgər möminsinizsə. Deməli, əgər möminsənsə təvəkkül etməlisən. Digər ayədə "in kuntum muslimin" müsəlmansansa. Deməli, təvəkkül olmasa insanın qəlbində Allaha, insan müsəlman sayıla bilməz. Deməli, xəta, naqisliyi hardadır? İnsanlar elə bilirlər ki, təvəkkül tək ruzi mövzusundadır. Ruzinin gəlməsi üçün Allaha təvəkkül etməlisən. Xeyr, bu yanlışdır. Bütün məsələlərdə, bütün mövzularda sən nəyəsə çatmaq istəyirsənsə, nəsə əldə eləmək istəyirsənsə, hətta ibadət eləmək istəyirsənsə, sən gərək Allaha təvəkkül edəsən. Məsələn, sən salih əməl etmək istəyirsən, namaz qılmaq istəyirsən, sən oruz tutmaq istəyirsən, təvəkkül et Allaha. Yəni, arxeyin ol, Allaha, qəlbi Allaha bağla, qəlbi Allaha yönət və səbəblərdən tut. Allaha təvəkkül edən heç vaxtı ziyana düşə bilməz, heç vaxtı uduza bilməz. Çünki Allah subhanahu və teala deyir, bəs edər ona. Və kəfə billahi vəkilə digər ayədə fəvvə həsbu. Bəs edər ona. Bəs edər, yəni bütün işlərində. Sən hansı işində Allaha təvəkkül etsən, o işdə bəs edərsən Allah. Və Allaha heç kim qalib gələ bilmədiyi üçün, o heç kim səni o işi dağıda bilməz. Yəni sən haçan, məsələn, sən bu dünya işlərində necədir? Məsələn, bir insan götürürsən, özvə vəkil. Bir problemə düşmüsən, düzdür? Vəkil seçdin, dünya vəkillərindən birini. Biri daha güclü vəkil gəldi ondan. Sənin işivi bu aşırtmaq istəyəndə bu gəldi mane oldu ona. Yox, olur olmur xəyal? Olur bu. O daha güclüdür. O rütbəsi, onun vəkilliyi daha itidir. O mane oldu. Və sən nəticədə görürsən məğlub oldun. Lakin Allahı vəkil götürsən özünə, Allah subhanahu və teala buyurur: "Və təvəkkəl aləllah və kəfə billahi vəkilə." Və aləllahi fətəvəkkəlu deyir Allah Taala. Bəs edərsənə, kifayət edərsənə, yəni bütün işlər, bəs edər nə deməkdir? Həsb edər, yəni bütün işlərində bəs edərsənə. Və Allah subhanahu və teala səni, sən onu vəkil götürmüsənsə, adlarından biri də vəkildir, vəkil. Adlarından biri, husna, adlarından biri vəkildir. Vəkil, yəni onu vəkil götürmüsənsə, peşman olmarsan. Yəni, bəs edərsənə bütün işlərində. Və Allah güclü olduğu üçün, cabbar olduğu üçün, qaviyyun olduğu üçün, hər şey onun əlində olduğu üçün heç kim Allaha məğlub edə bilməz. Və nəticədə sən Allaha təvəkkül götürmüsənsə vəkil, yəni sən qalib gələcəksən, heç kim sənə mane ola bilməyəcək. Yəni Allah Taala səni elə bir işi başlatmaq istəyirsə, düzəltmək istəyirsə, yaxud səni hifz etmək istəyirsə, qorumaq istəyirsə, heç kim sənə mane ola bilməz. Çünki o Allahdır ona görə. Lakin bu haçan formalaşır? O güclü iman istəyir, qəlb istəyir. İnsan Rəbbinə təvəkkül etsin. Yəni təvəkkülün formalaşması üçün, qardaşım, iki şey lazımdır, mütləq. Yəni, biri soruşa bilər ki, Rəşad qardaşım, mən necə təvəkkül edim Allaha? Biz deyirik ki, mütləq iki şey lazımdır. Bir, qəlbin eytimadı içərdə olur. Bu, hamının içərisində olur. Qəlbin eytimadı, yəni qəlbin bağlanması, qəlbin arxeyin olması. Məsələn, gedirsən, qəlb, o deyirlər, ürəyi buz kimidir. Ürəyi buz kimi saxla, qorxma, narahat olma yəni. Yəni, qəlbin Allaha bağlıdır, eytimad eləmirsən.
Yəni bir iş görmək istəyirsən, təvəkkül edirəm Allah'a. Qorxmuram, yəni qəlbin Allahlandır. İkinci də səbəbdən gələk tutasan. Mütləq. Yəni məsələn sənə ruzi lazımdırsa, sən evdə oturub təvəkkül edə bilmərsən Allah'a. Mütləq yerə çıxasan. O işin hər hansı bir işdirsə, gərək onunla bağlı olan səbəblərdən yapışasan. Bu iki dənə şeylə təvəkkül düzəlir. Bunlardan ikisinin biri olmasa, ikisindən biri olmasa problemdir, ciddi problemdir. Məsələn, insanlar var ki, onlar deyirlər ki, Allaha təvəkkül eləmək lazım deyil qəlbi Allaha bağlamaq. Səbəbdən tutdum və salam, bəs eləyir sənə. Səbəbdən tutdum, bəs eləyir sənə. Allah izin versə də, verməsə də, istəsə də, istəməsə də fərq eləmir. Bəs edər ki, sən səbəbdən tutmursan. Məsələn, torpağı suluyursan, su tökürsən və orada bitki bitir, düzdür. Bunlar deyiblər ki, səbəb, bunun çıxması üçün səbəb suyun tökülməsidir. Yəni, suyu tökdün, çıxdı. Müstəqil olaraq səbəbdə görmək, bu olar olmaz. Bu şirkdir. Bu şirkdir, qardaşım, bu ciddi problemdir. Yəni, Allah izin verdi, vermədi. Buna baxmırıq biz. Suyu tök və salam, çıxacaq oradan. Lakin su səbəbdir. Çıxardan kimdir? Allahdır. Çıxardan Allahdır, yox? Məsələn, sən izdivac edirsən, uşağın olmaq istəyir. İstəyirsən uşağın olsun, evləndin. Yaxınlıq. Yaxınlıq səbəbdir uşağın olması üçün. Uşağı verən kimdir? Allahdır. O səbəbdir. Ola bilərsən, yaxınlıq edirsən, 10 il, 20 il yoxdur uşaq. Yəni Allah verməyib. Verən Allahdır, lakin bunlar səbəbdir hamısı. Lakin bir qrup insanlar var, onlar deyirlər ki, xeyr. Verən Allah yox, verən səbəbdir. Elə ki, səbəb birləşdi, yəni səbəb hasil oldu və salam, nəticə hasil olacaq. Bu yanlışdır, bu səhvdir və həmçinin bu cürlə şeylər. Həmçinin demək ki, səbəbdən tutma. Tək Allaha təvəkkül elə. Neyinirsən, qardaşım, suluyub eləmə bunu. Allah çıxardacaq oradan. Meyvə çıxardacaq, nəsə, bitki çıxardacaq. Əkin lazım deyil. Gözdə Allaha təvəkkül elə. Bu olar olmaz, bu da olmaz. Bu da problemdir. Niyə? Çünki səbəbdən tutmaq bir işin hasil olması üçün, Allah da hər bir işin düzəlməsi üçün o işə səbəblər qoyub. Və sənə də, şəriyyət də bizə əmr edib ki, o səbəblərin dalınca gedək. O səbəblər tərk eləmək olmaz. Çünki əgər səbəbləri tərk eləsəkdi, məsələn, bəzi qardaşlar irad tuturlar ki, deyir, Allah sənə hidayət eləsin. Təvəkkül elə Allah, təvəkkülün zəifdir sənin. Səbəbin dalınca gedirsən. Deyir, sən təvəkkülün zəifdir. Qardaşım, təvəkkül ən güclü təvəkkül edənlərin imamı Peyğəmbərimiz idi, sallallahu aleyhi və səlləm. Döyüşə gedəndə özünlə qalxan götürür. Döyüşə gedəndə o üzünə dəyməsin deyə ox. Nə deyirlər ona? Sipər. Götürür ki, üzünə. Atanda dəyməsin. O, Allahın rəsulu, o deyə bilməzdi ki, Allah qoruyacaqdır məni, dəyməyəcək. Təvəkkül edirəm, Allah və səlam çıxdı, mənə dəyməyəcək üçünə. Yox, çıxanda götürür. Deməli, bu götürür ki, səbəbdir. Bunun bura dəyməsinə sənin üzvə bu səbəbdir. Bunu götürdü səbəb. Və Allahın rəsulu götürürsə, deməli, başqaları bin bəbul əulə götürməlidir. Daha layiqdir ki, sən götürəsən özdə şiddətli dərəcədə. Ona görə alimlər deyiblər ki, təvəkkülün iki rukunu var. İkisindən biri düşsə, xələl olsa, tohiddə ləkə var. Tohid olması üçün ikisi də olmalıdır. Ona görə təvəkkül mövzusu indi qardaş dedi, yadıma saldı. Çox əzəmətli mövzudur. Yəni, hər bir kəs Allaha təvəkkül etməlidir, hər bir işində. Qəlbində qorxu olmamalıdır. Allaha təvəkkül etmək üçün də mütləq sən gərək tanıyasan Allahı. Allahı tanımasan, ona təvəkkül edə bilməyəcəksən. Mümkün deyil bu. Məsələn, sən bilməsən kimdir Allah? Nələrə qadirdir Allah? Nələr edə bilər Allah? Sən ona necə təvəkkül edəcəksən ki? Sən bilmirsən, nə inə bilər səndən? Bilmirsən, hansı işləri, nələrə qadirdir Allah? Biləndən sonra ki, Allah cəbbardır, biləndən sonra ki, Allah hər şeyə qadirdir, onun izni olması heç nə olmaz, sən artıq rahat təvəkkül edəcəksən ona, rahat şəkildə. Amma Allah tanımasan, təvəkkül etmək olmur. Necə ki, tanımasan, qorxmaq olmur. Tanımasan, sevmək olmur. Tanımasan, təvəkkül etmək olmur xəyal. Sən, məsələn, tanımadığın insanlardan necə tanımadığın adam sevərsən, mümkün deyil bu, qardaşım. Tanımadığın adamdan qorxarsan, məsələn, nə vaxt qorxur insan adamdan? Gəlib onun barəsində xəbər verirlər sənə, məlumat verirlər. Deyirsən, ay Allah, bu kimdir o? Qorxdursan artıq sifətləri barəsində deyirlər, bax, bu budur, bax, budur, bu. Bunları edə bilər, bunları edə bilər, sən də qorxu oyanır. Tanıyandan sonra, tanımasan, nə ilə qorxursan ki onu?
tanımırsan onu, tanımadığı adamdan qorxmur. Bu insanlarda bu cürdür. Hələ insanlarda. Tanımadığı adamı sevərsən, məsələn bir desə mən sevirəm onu. Deyirsən qardaş, nəyini sevirsən onu? Nə dadır? Mən bilmirəm. Belə sevgi olmur qardaşım. İnsan fikir verir axı. Oğlan qızı sevmir. Bu insanlara misal çəkirəm. Allahın misalı daha ucadır. Vallillahil məsəlul ələ. Hələ burada bu oturmur yani. Oğlan qızı nə vaxt çox sevir? Daha çox tanıdıqca, daha çox yaxın olduqca, daha çox xasiyyətlərini, xüsusiyyətlərini bildikcə sevgisi artır. Bir gün, ikinci gün, üçüncü gün məlumatı çox olduqca o barədə daha çox artır. Yaxın olmaq istəyir. Düzdür axı? Bu elə insanlar da elədir. Sən tanımadığın qızı sevərsən, tanımadığın insanı sevərsən, tanımadığın nə bilim nəyisə sevər, yox. Tanıyandan sonra məxluqda bu keçərli deyilsə, xaliqlə məxluq arasında bu daha şiddətlidir bu. Yəni məxluq xaliqi nə vaxt sevir? Tanıyandan sonra biləndən sonra kimdir Allah sevəcəksən? Allahı tanımaq üçün də mütləq gərək onun adlarını biləsən, gərək sifətlərini biləsən. Kimdir Allah? Öyrənəsən, tanıyasan, ondan sonra sevəcəksən. Ondan sonra qorxacaqsan ondan. Çünki elə sifətləri var ki, tələb edirsən qorxasan ondan. Elə sifətləri var ki, tələb edir ki, sən sevəsən onu. Elə sifətləri var ki, tələb edirsən, təvəkkül edirsən ona. Tək ona təvəkkül edirsən. Ondan başqasına təvəkkül etməyəsən. Bunlar hamısı təvəkküllə bağlı olan məsələlərdir. Allahu aləm.